Türk dilli dövlətlərin əməkdaşlıq şurasının üzvü olan dövlətlər Türkiyə dəstək nümayiş etdirməlidirlər. Bu sözləri Axaraza açıqlamasında Qlobal və Regional Təhlükəsizlik Problemləri Mərkəzinin rəhbəri politoloq Qabil Hüseynli Şərqi Aralıqda yaşanan gərginliyi şərh edərkən deyib. O qeyd edib ki, Türkiyənin bu təşkilata ümidi böyükdür. Bugün müxtəlif dövlətlərin təşkilatlar vasitəsilə daha fəal siyasət apardığını görürük. Bu mənada Türk ölkələrinin də vahid bir təşkilata uzun müddətdə ehtiyacı vardı. Türkiyə və Azərbaycanın aktivliyi nəticəsində Türk dilli dövlətlərin əməkdaşlıq şurası dünyanın nüfuzlu təşkilatlarından birinə çevrilməkdədir. Təşkilat əgər daha da güclü olmaq istəyirsə, gərək geopolitik proseslərə öz rəsmi mövqeyini bildirsin. Politoloq qeyd edib ki, Türkiyənin Şərqi Aralıqdakı qanuni haqlarına qarşı çıxan çoxsaylı güclər var. Bu istiqamətdə rəsmi Afinaya, Fransa, Cənubi Kipr, Misir, İsrail, Birləşmiş Ərəb Əmirliyi kimi ölkələr dəstək verir. Ona görə də Türk dilli dövlətlərin əməkdaşlıq şurası bu məsələdə öz sözünü deməlidir. Qabil Hüseynlinin sözlərinə görə digər Türk ölkələrindən fərqli olaraq Azərbaycan artıq bu məsələdə rəsmi mövqeyini elan edib. Bu haqda həm Xarici İşlər Nazirimiz Ceyhun Bayramov, həm də Prezidentin köməkçisi Hikmət Hacıyev açıqlama veriblər. Təəssüf ki, bəzi subyektiv səbəblər Türk ölkələrinin Türkiyəyə tam dəstək verməsinə mane olur. Türk ölkələrinin bir çoxu fərqli təşkilatlara üzvdür. O təşkilatlar daxilində öhdəliklər var. Lakin düşünürəm ki, rəsmi Bakının bu mövqeyi xüsusi əhəmiyyət daşıyır. Çünki Azərbaycan hazırda Türk dilli dövlətlərin əməkdaşlıq şurasına sədrlik edir. Hesab edirəm ki, Bakı bu məsələni Türk dilli dövlətlərin əməkdaşlıq şurasının gündəminə də çıxara bilər. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.